İnsan mücərrəd və maddi varlıqdan ibarətdir. Ruh mücərrəd varlıqdır. Vücudumuzsa maddi varlıqdır. Bizim bu vücudumuzun formalaşması, necə istiqamət alması bizim ruhumuzdan asılıdır. Əgər ruh sağlam olsa, sağlam düşüncəyə sahib olacaqsan. Ruhun sağlam olsa, baxışın sağlam olacaq. Ruhun sağlam olsa, qəlbin sağlam olacaq. Baxın, insanın ruhu çirkaba boyananda yaxşını da pis görür. Yaxşı işi də pis qiymətləndirir. Ona görə mübarək Ramazan ayı əslində Allahdan bizə sanki səmadan bir məktub var və o məktubda da qayıt, geri dön, tövbə et deyə səsləyir. Allahdan dilək və istəyimiz budur ki, bu mübarək ayı bizə daha bərəkətli qərar versin.